Dostlar, Şabran şəhəridir. Heç bir şərh eləməyəcəm. Baxın, Heydər Əliyev prospekti. Sağda polis idarəsi və Azərpoçt. İşarə ki, saxlamaq olmaz və həmin işarənin tələblərini pozan maşınlar AA hamısı. Baxın. Özdə düz polisin qabağında. Bunu kasıbın biri eləsə dərhal gəlib yazacaqlar cərimanı. Ancaq özləri saxlaya bilirlər rahat. Şabranın mərkəzi küçəsidir. Baxın. Heydər Əliyev prospekti. Bu da bu.